Lənkəran şəhərinin mərkəzində axşam saatlarında uşaq geyimləri satılan mağaza yanıb. Hadisə Qala Xiyabanı küçəsi ilə Bala Məmməd küçəsinin kəsişməsində yerləşən şəhər sakini Raqib Mehdiyev və məxsus ümumi sahəsi 60 kvadrat metr olan mağazada qeydə alınıb. Yanğının baş verdiyi yerə Fövqəladə Hallar Nazirliyinin Lənkəran yanğından mühafizə hissəsinin canlı qüvvəsi və texnikası cəlb olunub. Yanğın söndürülərək alovun digər mağazalara və obyektlərə keçməsinin qarşısı alınıb. Hadisə nəticəsində mağaza sahibinə xeyli miqdarda ziyan dəyib. Hazırda yanğının baş vermə səbəbləri araşdırılır.